doğdum, gelemedin tam. Seni gözüm yaşındaki beden sevgisin. Şehit oldum, göremedin tam. Başa geldi. Şehitlerimizin ruhunu bir dəqiqəlik sükutla yad edək. Hörmətli müəllimlər, əziz şagirdlər, bilirsiniz ki, 4 il bundan əvvəl Azərbaycan igidlərinin qanı, canı bahasına Azərbaycanın 20% torpağı işğaldan azad olundu. Sərhədlərimiz tamamilə bərpa olundu. Bizim borcumuz bugünün tarixi əhəmiyyətini unutmamaq, bu yolda həyatlarını fəda eləmiş, bizim üçün azad, suveren bir ölkə qoymuş şəhidlərimizin xatirəsini hər zaman ehtiramla yad eləməyik. Biz çalışmalıyıq ki, onların bizim üçün qoyub getdiyi bu torpağı qoruyaq, gələcəyi daha çiçəkli, daha azad, daha süveren edək. Əziz və hörmətli müəllimlər və şagirdlər, bildiyiniz kimi 2020-ci ildə 27 sentyabr tarixində Azərbaycanın tarixinə qızıl hərflərlə yazılmış bir səhifə oldu. Hansı ki bu səhifə ki 30 il ərzində düşmən işğalı altında qalmış torpaqlarımız 27 sentyabr tarixində anti-hücum nəticəsində 44 gün ərzində bizim torpaqlarımız düşmən işğalından azad olunmuşdur.
Bu Azərbaycan tarixində 200 il ərzində görünməmiş bir tarix idi. Ali Baş Komandan, hörmətli cənab prezident İlham Əliyev cənablarının sayəsində və dəmir yumruğun altında düşmən məhv olmuşdur və ərazi bütövlüyümüz bütövlükdə bərpa olunmuşdur. Biz indi bütün dünya ölkələri arasında alnı açıq, üzü ağ bir ölkə kimi tanınırıq. Dünya dövlətləri arasında 200-dən çox dövlət var, ölkə var və onların arasında 50-ci yerdə biz 50-ci sırada biz qərar tutmuşuq. Bu da onu göstərir ki, Azərbaycan xalqı, Azərbaycan dövləti getdikcə möhkəmlənir, güclənir və bir daha heç vaxt yağı düşmən bizim topalarımıza göz dikə bilməz. Allah bütün şəhərlərimizə rəhmət eləsin. İstər birinci Qarabağ, istər 44 günlük mahalli. Hamımız bir yerə yaşayacağız. Mən artıq evləyəm. Anam ilə birlikdə hamımızı gəzləyirəm. Aziz ana, artıq evdəyəm. İndi mən ilk gələcəksən. Mən zəkilərlə bir işləyəm. Çatmışam. Mən də çatmışam. Şadan tez çatdım. Amma şanın xəbəri gözləyirəm. Mən çatam. Mən sizin başlamayın ha. Özünüz yaxşı bilirsiniz. Mənim gəlişim qeyri-adi olur. Siz bilirsiniz ki, mən Uşaqla eyni vaxta gəldim. Gözləyin. Yolda tez kaç var, amma gəlirəm. Gözləyin. Mən biraz yuvanıram, yolum uzundur. Gecə darıxmışam səndən ötürü. Əziz ana, gəlirəm, yoldayam. Anacan, bizi çoxdan da bir yerdə görmək istədiyini yaxşı bilirəm. Yolum uzaq olsa da gəlirəm. Çünki bayan verir qağırmama, onunla köy gözlərə qandamaz. Bir istəyir qalbana da, onun çizib çatıram. Anacan, tezliklə görüşərik, çox keçməz, sevindirəcəm sizi. Gelişim nə qədər yaxtadan olsa, gəlişim də qələbə sevir, zili yaxtadan olsa. Şəhid atası, sən necə qürurlusan, dağ boyda oğlun gedib, hələ diç durmusan, ağaq bax saçlarında nur üzlü nur ata, hər zaman qürurlu ol, həmişə diç dur ata. Salam şəhid babası, dağ gördün, dağ itirdin, üzün nurlu bir igid, arxa daya getirdin, indi bütün igidlər qardaşımdır, ay bacı, sən şəhid bacısısan, sənə yoxdur, tay bacı. Salam şəhid qardaşı, hər an şəhid olmağa hazır elə özünü. Salam şəhid qardaşı, yaş tutmasın gözünü, hər an şəhid olmağa hazır elə özünü. Mənim qardaşım sonra sənin qardaşın gələr, sonra mən, sonra sən, sonra bütün igidlər. Salam şəhidin yarı. Bilirəm darıxırsan, bir gün gələr deyə pəncərədən baxırsan. Bilirsən gəlməyəcək, yol yoxdur daha geri. Şəhid olur igidin, cənnətdir onun yeri. Sən ey şəhid, balası, çünki düşünmədi, otanın şəhid qaməti. Şəhiddir sənin atan, o ölkənin çırağı. Şəhidlərdir qalan, şəhidlər ölməz axı, şəhidlər ölməz axı. Övrən başımıza nələr giydi, gəl boyuna qurban, ay vətən ol. Boylar kurban, ay vətən olun. Siz hayallarınız, siz yuvalarınız, saçınız. Kendi, seven yok köyçe, atsak yok garaba.
İvaniya Fatale. Marturiya Fatale. Karadağ ağabey bayramdır. Yine senden can ayırdın, şehidin barajlar baysan. Tutay paradan kaçmışız, şehit demir biz kaçmışız. Sanmayın ki düzelmişiz, bir gidin barajlar baysan. Meydanda boylandı avganınıza, cülleye sepildi dört yanınıza. Yağın edeler duydular otanınıza, altın tüten kimi solar şehitler. Hayrali atımlarlar, eline bir bir sefer aldılar. Başını şanı geri aldılar, oğlan sizin sütüleri çekti. Erendi, gitti bizim oğlan. Ben şehitten ölmemişim, şiirlerde, gözellerde yaşayacağım. Resimlerde, filmlerde, eserlerde yaşayacağım. Halkımın kahramanıyam, hiç zaman unuturum. Düşman bir daim durdu, bir an etti güzel yurdu. Unuttular, onlar durdu. İkinci de koydu. Nefsi yok. Ondan da bitti. Ha biriniz. Bedenle toptanıp kalıştı yine. Sonradan çevrildi gelen fillere. Vatan torbağında biten şerler. Ahal evlatlarım balazadırlar. Onlar mersizliğini ezeşler. Ses verin kardeşlerim. Ardasız İlkin, Ali, Muhammed. Ardasız kardeşlerim. Musa, kardeşim, niyə səsin çıxmır? Bilişdə xəyallarımız olacaqdı, qar olacaqdı, niyə səsin çıxmır? Məhəmməd, Məhəmməd, haradasan kardeşim? Kardeşim vuruldu, niyə sən vaxt çatdı, artıq mən getməliyəm. Ana, atam, bacım, kardeşlerim, onlar mənsiz neyəcəklər? Vətən, vətən, mən vəfalı oldum, sən də vəfalı olacaqsan, bilirəm. Əmanətlərimə sahib çıxarsan, bilirəm. Ölməm, ölməmişəm, Qarabağın qalının sabahına, pərlək çıx, çatıram mən. Ölməmişəm, şəhidlər ölməz çıraxı, ölməmişəm, yaşayıram, ölür vətən torpağına, torpağına qarışmışam, sarılam bayrağıma, bayrağıma qarışmışam. Ölməmişəm, külək olub qarışmışam, vətənimin torpağına. Kim ki məni arzulayır, tez gəlirəm yuxusuna. Sənsiz kesin benim ayım, mirasızdır her yanım, sağlamsız silahım, ömrüm o intiramım. Şehit balam, iyilik balam, beyin kasır geyen balam, imkan varsa qayıt balam. Arzularım dağlı yarım, vaxtsız döndü silahların. Torpağa köçürən mənim, yanlarda ömrü boyu. İgid balam, şehid balam, imkan varsa qayıt balam. Sizin bir gözünü yaşmışsınız, bir daha ağlama şehid olsun. Köçməyən ağla göz yaşlardır, qəlbini dağlama şehid olsun. Şehitler mevsumlar, nurdur ziynettir. Susmayan vicdandır, koşan gayrettir. Ah şehitlerin yeri cenneti, ona yas saklama. Şehit anası, şehit anası. Yürü yıldırımda şimşekledi, Karabağ'ın esen kireçlerdedi. Hesretli, ümitli yüreklerdedi. Çok matem saklama şehit anası. Ne diyeyim, ne yazım, kalemim dolmuş. Senin gözlüğünden yamanlar sönmüş. Yuvamın dünyası otlanır yalnız. Karışan bağlama şehit anası. Allah eləməsin. Allah zəhidinizi açıb eləsin. Ali sabahda belə elə məktəblərdən institutdan hazır gəlsin. Müəllimimiz həmişə başımızda eləyəsin. Sağ olun, sabahınız xeyir olsun.
hamımızın borcu var. Həmişə borcu, hamımızın borcu var. Hamımızın borcu var. Sağ olun, Allah sağ olun.